Hamıya salamlar. Bu videoda necə daha çox satış əldə edə bilərik və eBay-dəki qazancımızı necə artıra bilərik ondan bəhs edəcəm. Təbii ki, biz yeni başlayanda bizim əsas məqsədimiz daha çox satış həyata keçirmək və eBay-in güvənini qazanmaq idi. Amma bir neçə satış həyata keçirdikdən sonra, yəni eBay-in güvənini qazandıqdan sonra bizim edəcəyimiz şey öz gəlirlərimizi artırmaq. Bunun üçün isə 3 üsuldan istifadə edə bilərik. Birincisi, tədarükçülərimizi dəyişməkdir. Yəni, biz ilk başlarda məhsullar daha sürətli geçsinlər deyə Amazon, Walmart və bu kimi retail mağazalardan istifadə edirdik. Amma artıq tədarükçülərimizi dəyişərək daha wholesale mağazalara çevirə bilərik. Yəni, daha ucuza məhsul alaraq, daha baha qiymətə sataraq daha çox gəlir əldə edə bilərik. İkincisi isə başqa məhsulları axtarmaq və başqa tərzdə məhsul axtarışı həyata keçirməkdir. Təbii ki, buna da birazdan baxacaq. Üçüncü üsul isə onlayn arbitrajdan istifadə eləməkdir. Onlayn arbitraj məhsulları toplu şəkildə alaraq tək-tək satmaqdır. Təbii ki, bunların hamısını bir-bir açıqlayacağım. İndi isə gəlin birincidən başlayaq. İlk üsul tədarükçülərimizi dəyişməkdir. Bu mərhələdə istifadə edəcəyimiz tədarükçülər bunlardır. İndi isə gəlin onların bir neçəsinə ümumi şəkildə nəzər salaq. İlk tədarükçümüz Bed Bath and Beyond-dur. Gördüyünüz kimi, bu daha çox ev məhsulları satır və eyni gün çatdırılma təqdim edir. Üstəlik lokal pick-up var, yəni onların mağazaları var. Burada şəhəri, kodu və s. yazırıq, həmin radiusdakı mağazaları göstərir, əgər alıcı istəsə gedib oradan götürə bilər məhsulu. Təbii ki, bu bizə lazım deyil, amma eyni gün çatdırılma təqdim eləməsi önəmlidir. Gördüyünüz kimi hamam, mətbəx və başqa otaqlara aid məhsullar görmək olar. İkinci saytımız overstock.com-dur. Burada məhsullar daha çeşitli şəkillərə bölünüb, yəni ayrıca hamam, mətbəx, işıqlandırma, uşaqlar, yataq otağı və s. kimi məhsulları kateqoriyalı şəkildə görməyimiz mümkündür. Üstəlik aşağıda trend olan məhsulları görə bilərsiniz. Burada ayrı-ayrı kateqoriyalar üzrə trend olmuş məhsullar var, yəni daha çox satılan məhsullar var. Bunlara da daxil olaraq həmin məhsulların çeşidlərini görmək mümkündür. Bu sayta isə qoşulub özünüzə tədarükçülər tapa bilərsiniz. Yəni gördüyünüz kimi burada təmin edilə biləcək marketplace-lər var. Yəni buradakı tədarükçülər vasitəsilə eBay-də, Amazon-da, Shopify-də, Etsy-də, Google Marketplace-də və başqa bir çox mağazalarda satış həyata keçirə bilərsiniz. Aşağı hissədə isə tədarükçülərin adları var. Bayaq bəhs etdiyimiz Bed Bath Beyond, Wayfair, Walmart, Overstock və başqa mağazalar var. Bunları da ayrı-ayrı araşdırmanız mümkündür. Bu sayt vasitəsilə isə bunlara pulsuz şəkildə qoşularaq müxtəlif araşdırmalar etmək olar. Yəni qlobal şəkildə tədarükçülərə çatmaq, onlarla danışmaq və s. USA Drop demək olar ki, ən çox istifadə olunan dropshipping tədarükçülərindən biridir. Bu nəinki eBay, üstəlik Amazon, Shopify və başqa mağazalar üçün keçərlidir. Burada yuxarıda da göstərildiyi kimi yalnız 2 və 4 gün ərzində shipping müddəti var. Yəni, biz tədarükçümüzü dəyişirik deyə shipping müddəti o qədər də uzanmış olmur. Burada da pulsuz şəkildə qeydiyyatdan keçərək məhsullar və tədarükçülər haqqında məlumat ala bilərsiniz. Menards.com burada gördüyünüz kimi bütün departamentlərdə demək olar ki, məhsulları satışa çıxarır. Yəni hamam, elektrik məhsulları, mətbəx, ev heyvanları və s. Üstəlik məhsulların qiyməti digərlərindən olduqca aşağıdır. Tədarükçülərin adlarını ayrıca açıqlama hissəsində qeyd edəcəm. İstəsəz oradan baxaraq bir-bir hamısını araşdıra bilərsiniz. Tədarükçüləri araşdırdığında onların müştərilərlə əlaqəsinə, çatdırılma müddətinə və s. şeylərə olduqca diqqət yetirin. Çünki artıq həmin tədarükçülərdən məhsul alıb satırsınızsa, müştərilər tədarükçüləri tanımır, birbaşa sizin mağazanı tanıyır. Növbəti üsulumuz daha fərqli məhsullar satmaq və daha fərqli məhsul araşdırması deməkdir. Fərqli şəkildə məhsullar tapmaq və fərqli şəkildə araşdırma etmək deyəndə, mən eBay-də daha çox satılan məhsulları araşdırmaq və onların tədarükçülərini tapmaq deyirdim. Yəni biz əvvəl tədarükçülərimizdə satılan məhsulları tapırdıq və həmin məhsulları eBay-də əgər satılıbsa yükləyirdik. İndi isə eBay-də daha çox satılan məhsulları tapacağıq. Məsələn, bu məhsulu kiminə yaxın satılıb? Bu cür məhsulları araşdırdığında önəmli olan şey məhsulun azı 100 dənə satılması və top rated seller tərəfindən satılmamasıdır. Yəni məsələn, bu məhsul top rated seller tərəfindən satılır, bu isə yox. Üstəlik, bu məhsul sponsorlu olmamalıdır, çünki sponsorlu olsa ya da top rated seller tərəfindən satılsa, siz bunu ucuz tapsanız belə sata bilməyəcəksiniz, çünki eBay onu daha çox önə çıxaracaq. Məhsulu araşdıranda isə istifadə edəcəyimiz taktika başqa cürdür. Əgər bu məhsulun adını kopyalayıb Google-a yapışdırsaq, önümüzə Amazon, eBay və başqa retail mağazaları çıxacaq. Amma məhsulun şəklinə daxil olaraq sağ klikləyib Search Image with Google desək, bu şəklin göründüyü bütün web saytlar bizim önümüzə çıxacaq. Təbii ki, bunu Google Lens vasitəsilə edirik. Məhsulu bütöv şəkildə seçirik və şəklin mənbəyini tapdırırıq. Önümüzə belə saytlar çıxdı, məsələn Alibaba, bunu təbii ki, hamımız bilirik. Başqa bir dənə tanımadığımız sayt, Walmart, bunu da tanıyırıq və başqa bir neçə sayt var. Bunların hamısını bir-birə axtararaq, araşdıraraq, ən ucuz və sərfəli hansında varsa onları seçə bilərik. Təbii ki, burada daha 10 dənə səhifə var və ondan daha çox səhifə var, siz bunları da araşdıra bilərsiniz. Bunların hamısını açdıqdan sonra bir-bir hamısına daxil oluruq. Bizim üçün ən sərfəlisi hansıdırsa onları seçirik. Məsələn, burada Alibaba-da məhsul maksimum 5 dollardır. Burada satışı isə 11.99 dollar. Yəni, bu məhsuldan 2000 ədəd satılması sizə nə qədər xeyir gətirir, bunu özünüz düşünün.
Təbii ki, başqa saytlar da var. Əgər Alibaba'dan ucuz tapırsınızsa, buradakı başqa saytlardan da istifadə edə bilərsiniz. Məsələn, Walmart var. Walmart istifadə eləməyək. Burada 12 dollar 52 sent olan var. Bu təbii ki, ehtiyac deyil. Bu sayt ümumiyyətlə işləmir. Bu da bilinmiş nə sayt. Bunlar təbii ki, çıxırıq və bizə qalan Alibaba oldu. Burada da minimum 27 ədəd ala bilərik. Buna diqqət edin. Burada minimum 10 ədəd ala bilərik. Hətta burada həmin məhsul daha ucuzdur və minimum 1 ədəd ala bilərik. Beləcə tədarükçümüzü tapandan sonra və yaxşı şəkildə araşdırandan sonra təbii ki, Alibaba'nı araşdırmağa ehtiyac yoxdur. Amma siz yeni bir sayt tapırsınızsa, o saytı araşdırın. Shipping müddətinə, shipping xidmətinə və başqa şeylərə diqqət yetirdikdən sonra onları tədarükçülər kimi istifadə edə bilərsiniz. Burada həmin məhsulu ucuz qiymətə ala biləcəyimizi gördük. Yəni biz bu məhsulu bundan 1-2 sent aşağı qiymətə sata bilərik. Təbii ki, qeyd elədiyim kimi buradakı şərtlərə və axırdakı net qiymətə diqqət eləmək lazımdır. Çox güman ki, burada da bəzi komissiyalar olacaq və eBay-in də öz komissiyaları var. Bunları diqqətlə hesabladıqdan sonra satışa qoyun. Ən son bəhs edəcəyimiz üsul isə onlayn arbitrajdır. Yəni, bu məhsulları toplu şəkildə alaraq təşkil satmaq deməkdir. Təbii ki, əgər yetərlicə büdcəniz varsa, hər hansı bir məhsuldan toplu şəkildə, məsələn 100-150 və yaxud 200 ədəd alaraq onları təkcə sata bilərsiniz. Amma yetərli büdcəniz yoxdursa belə, digər iki üsul vasitəsilə satışlarınızı artıra bilərsiniz. Bayaq qeyd elədiyim kimi, biz onlayn arbitrajdan CJ vasitəsilə istifadə edə bilərik. Yəni, burada gördüyünüz kimi 24 saat fulfillment xidməti var və bu xidmət o deməkdir ki, siz məhsulları toplu şəkildə alıb CJ-yə göndərirsiniz, o anbarlarında saxlayır və məhsulu sifariş olduqda eyni ilə Amazon kimi həmin məhsulları göndərir. Həmin fulfillment xidmətinə daxil oluruq və price listəsinə gələk. Burada həmin məhsulu hardan shipping edirik, çəkisi nə qədərdir, neçə gün qalacaq, neçə ədəd olacaq, hansı növ məhsuldur, hara shipping olunur, ölçüləri, hansı bazadan shipping olacaq və calculate hissəsinə basanda həmin məhsulun bizə fulfillment xidmətini göstərəcəklər. Məsələn, buradan bir dənə United States seçək, biz burada tapdığımız məhsul seçək məsələn, Alibaba'dan tapdığımız bayaqçı məhsul seçək. Təbii ki, Alibaba'nın öz saytında kontakt hesabları deyərək bunun tədarükçüsü ilə də əlaqə saxlaya bilərsiniz, hətta burada chat now sözü var, yəni birbaşa onlarla danışın. Amma biz hələ ki, yüngülvari bir hesablama eləyək, burada aşağıda həmin məhsul haqqında ətraflı məlumat ala bilərik. Məsələn, gəlin indi bu məhsulu hesablayaq. Məhsulun yerləşməsi, məhsul Çində yerləşir. Ona görə də burada shipping from Çin deyirik və shipping to olacaq United States. Burada məhsulun çəkisi belə göstərilir. Daha sonra məhsulun ölçüləri var burada. Saxlama günün gələndə burada təbii ki, bu məhsulu neçə günə sata bilərsiniz, onu düşünməlisiniz. Məsələn, bu məhsul 1900 ədəd satılıbsa, çox güman ki, günə azı 200 dənə satılır. Bunu da əvvəl videolarda qeyd elədiyim araşdırma üsullarında baxa bilərsiniz. Ona görə də siz həmin məhsula baxın, görün, bu məhsulu neçə gündə sata bilərsiniz. Həmin gündən bir neçə gün artıq hesablayın, çünki ola bilər bəzi problemlər yaransın. Burada məsələn, saxlama müddətini 10 gün deyirəm. Neçə ədəd olacaq? 30 ədəd deyirəm. Necə bir məhsuldur? Elektronik deyirəm. Ölçüləri isə 500, 500 və 540-dır. Bura 500, 500 və 540 yazıram. Burada isə warehouse deyil, yəni hansı ambara daşınsın. Təbii ki, Amerikada olacağına görə elə də önəmi yoxdur, amma biz hər hansı bir warehouse isə və calculate deyirəm. Burada həmin məhsulu nə qədər müddətdə daşıya biləcəklərini deyir. Məsələn, bu daşıyıcı şirkət vasitəsilə 11 dollar 40 sent isə, bu daşıyıcı şirkət vasitəsilə 12 dollar 47 sent. Siz öz istəyinizə görə və büdcənizə görə seçə bilərsiniz. Məsələn, istəsəz ən ucuzunu seçə bilərsiniz. Və service fee isə 0 dollardır. Yəni, bu qiymət ümumilikdə daşınması və saxlanılmasına aiddir. Yəni, bu qiymətə hər şey daxildir. Burada hər şeyi hesabladıqdan sonra və məhsulunuzu seçəndən sonra gəlib burada satıcı ilə birbaşa əlaqəyə keçə bilərsiniz və həmin satıcı ilə əlaqəyə keçdikdən sonra daha sonra sizə dropshipping ilə əlaqəyə keçə bilərsiniz ki, nələr lazımdır, yəni çatdırılması üçün, hardan çatdırılacaq, yəni daha detallı məlumatlar üçün. Sadəcə bu ümumi görünüşdür və kalkulyatordur ki, bizim nə qədər xərcimiz çıxa bilər. Təbii ki, olduğunuz qədər xərcləri maksimum hesablamağa çalışın, çünki ola bilər ki, bəzi problemlər olsun. Qeyd elədiyim kimi, əgər büdcəniz azdırsa, onlayn arbitraj eləməyin, çünki bəzi problemlər çıxa bilər və yaxud məhsul satılmaz, daha da ziyan edərsiniz. Ona görə də özünüzdən əmin olandan sonra, məhsulun satıla biləcəyini düşündükdən sonra, həmin məhsulu onlayn arbitraj vəsitəsilə sata bilərsiniz. Və beləcə daha bir videonun sonuna gəldik. Bu videoda eBay dropshipping ilə başlamış, biraz məsafə qət eləmiş və indi də gəlirlərini artırmaq istəyən insanlar üçün bəzi üsullardan danışdıq. Ümid edirəm ki, sizin üçün faydalı bir video oldu. Digər videolarda görüşmək ümidi ilə hələlik.